Erməni silahlı birləşmələrinin Azərbaycan-Ermənistan dövlət sərhədində törətdiyi təxribat nəticəsində şəhid olan Səbuhi Əhmədoğlu vida mərasiminə bir sıra ictimaiyyət nümayəndələri, o cümlədən Milli Məclisin deputatı Əli Məsimli də qatılıb. Kanal 13'ün vətən müharibəsindən 2 il keçməsinə baxmayaraq niyə 50 şəhid verdik sualına Əli Məsimli belə cavab verib. Azərbaycan öz tarixinin çox şərəfli bir dövrünü yaşayır. 44 günlük müharibə nəticəsində Azərbaycan öz torpaqlarının böyük əksəriyyətini düşmən taxtalarından azadlayır. Ermənistan və onun havadarlarının 30 il ərzində işğalda saxladığı torpaqlar, hansılar ki, hər qarışı minalanmış döyüş meydanına çevrilmişdi. İndi Azərbaycan həmin torpaqları azad edəndən sonra əməkdaşlıq arenasına, ikinci meydanına çevrilmişdi. Və beləliklə də Azərbaycan regionda tamamilə yeni bir situasiya, yeni reallıq yaradır. Və bu reallıqlar Azərbaycanın torpaqlarını bütövlükdə azad edilməsinə doğru gedir. Belə bir şəraitdə Azərbaycanın bu tam qələbəsini gözü götürməyəndə, Azərbaycanın ərazi bütövlüyünün təmin olunmasına müxtəlif vasitələrlə mani olan qüvvələr məhz 10 noyabr üç tərəfli bəyanat bağlanandan sonra dəfələrlə bu cür hadisələr baş vermiş və bu cür Ermənistan tərəfindən və onların havadarları tərəfindən Azərbaycana qarşı bu cür hücumlar olmuşdur. Azərbaycan hər dəfə həmin hücumları çox yüksək səviyyədə artılaması ilə cavabını verir və düşməni yerində oturtdurur və bu axırıncı təxribat deyilir və bundan sonralarında təxribat olacaq və Azərbaycan ordusu xalqla bir birgə yumruq kimi birləşib bütün təxribatların qarşısını hesab edirəm ki, alacaq. Bugünkü hadisə şəxsən çox insana ciddi təsir göstərən bir hadisədir. Çünki biz şəhidlərindən əlavə yenə 50 şəhid vermişik. Amma qürur verici bir hadisədir ki, Azərbaycan gənci necə qürurla bu şəhidlərin dəfn mərasimində iştirak edir. Və bu açıq aydın göstərir ki, Azərbaycan gənci son metr torpağına qədər işğaldan azad edilməsində rol oynayacaq, aktiv rol oynayacaq, öndə gedəcək və beləliklə biz torpaqlarımızı qalan hissələrini də işğaldan azad edəcək. Eyni zamanda şəhidlərin qanı yerdə qalmasın deyə artıqlaması ilə qisaslarımızın alınmasını davam edəcək. Qisasın mühtəbər surətdə alınmasının bir yolu da var. O da biz uğurlarımızın dairəsini genişləndirmə, uğurlarımızı artırmaqla dövlət, xalq, ordunun birliyinə nail olub bilavasitə qarşımıza qoyduğu hədəflər bütün torpaqlarımızın düşmən tapdağına azad olunmasına nail olacaq. Bu yolda hesab edirəm ki, Azərbaycan xalqı birdir. Bu birlik yaxın vaxtlarda bizim məktəbimizə nail olunca cəhdə çıxaracaq. Allah bütün şəhidlərə rəhmət eləsin. Bugün biz Səbuhinin dəfn mərasimində iştirak edirik. Səbuhinin timsalında burada onlarla şəhidin dəfn mərasimində iştirak edirik və bu iştirakda özü görürsünüz ki, həm dövlət hakimiyyət orqanlarının nümayəndələri, həm də vətəndaşlar bilavasitə həm hüznlə, həm də qürurla iştirak edir ki, Azərbaycanda şəhidlik zirvəsinə yüksəlib, torpaqlarımızı bundan sonra da azad edilməsi uğrunda son damla qanına qədər mübariz bir gənclik yetişir. Mübariz bir xalq yetişir və inanıram ki, bu cür mübariz xalqın qarşısında heç bir dövlətin təxribatı, heç bir qüvvənin Azərbaycana qarşı qurduğu oyunlar nəticə verməyəcək, hadisələr, proseslər Azərbaycanı xeyrinə qurtaracaq və torpaqlarımızı qarış-qarış azad edəcək. Bu təxribatlar zamanı özü görürsünüz ki, bir hadisə də başlayır. Həm qisas alırıq, həm də bir sıra strateji
müştəhlikləri, strateji əraziləri götürürük və bu proses davam edir. Hər dəfə təxribat zamanı qisas alıb 10 qatına düşməni əzmək, eyni zamanda strateji həmin əraziləri, müştəhlikləri də götürə-götürə getmək lazım ki, bir zaman həm Ermənistan və onun havadarları görsün ki, artıq onların təxribat eləməyə heç bir metr də ərazisi qalmır.